Videonu izleyen herkesten videonu beğenip paylaşmağı xahiş edirik. Salam değerli insanlarımız. Biz məhkəmələr haqqında 9 video materialdan 7-cini sizə təqdim edirik. Bu video materialın adı YAB hakimiyyətinin ədliyyəsi heç zaman ədalətli ola bilməz. Belədir. Demək, məhkəmələrdə bildiyiniz kimi, məhkəmələrdə hər maddənin, hər bəndin, cinayət məcəlləsinin hər maddə, hər bəndin qiyməti var, bu öz yerində başqa. Apellyasiyanın ili 2000-dir, bunu bütün həbsxanalarda, məhkumlarda da bir danışır, bilir. Mən faktlar da, adlar da deyə bilərim lazım olsa, səhərə qədər bəlkə də o insanların adlarını hallandıraq. Ali məhkəmənin 3000-dir, baxın maddiyə, insan var idi, lənkarından bir vahidanda olan vardı, onun 1 ilə 7000 istəyirdilər, insan var deyir, 1 ilə 1500 verdim. Üçdə birlər, cəza müddətinin üçdə bir hissəsini cəza çəkmə müəssisələrində gedir, məhkəmələr gəlir, daxili məhkəmələr olur. Bu məhkəmələrdə üçdə birə, 3 aya 1500 manat, 6 aya 2500, 3000 manat, 2000 son vaxtlar biraz müəyyən qədər salıba qiymətlər, aşağı söz yox. İnsanlar var ki, 1 il 5, 1 il 7, 8 aya Bülbülədən bir oğlan, Əmircandan bir oğlan vardı, Zöhrab. 5500 manat pul aldılar onu. Yəni faktlarla deyirəm, lazım olsa. Provasiya pullu idi. Kim ki deyir, pul deyildi, yalandı. Əf komissiyası da pul. Kim pul verir, çıxırdı. Yəni məhkəmələrin tənzimləmə pulundan idi. Bərpa 500 manat. Apellyasiyanın vaxtı gecikəndə 21 gün ərzində apellyasiya məhkəməsinə müraciət etməlisən. Əgər 21 gündən keçdi, 500 manat bərpadır. Halbuki İlham Əliyevin məhkəmə zallarında yazdığı hər sahədə dediyi sözdür prezidentin. Hər sahədə ədalət olmalıdır, xüsusən də məhkəmə binalarında. Çünki burada çıxarılan, verilən hökm, hər bir qərar insan taleyinə təsir edir. Çox heyif ki, nə prezidentin sözü dinlənilmir, ya da ki, prezidentin sözü boğazdan yuxarı gəlir, bilmirəm. Prezident deyir, prezident eşidir, prezident deyir, yalan deyir, ya doğru deyir, bilmirəm, heç əməl olunmur. Sonra, cəza çəkmə müəssisələrində pariniklər var, pomidor, xiyar, badamcan əkirlər, rəislər, indi kimə gedir pulu bilmirəm. Qoyun, keçi, toyuq düzə saxlayırlar. Mebel sexiləri 6 saylı cəza çəkmə müəssisəsində kolonda. Mebel sexi var, klonka sexi var. Rəislər komendantların əli ilə sələminə pul verirlər. Hotel tikirlər, bir otaqlı otellərdir, ay 200-500 manata kimin pulu var qalsın. Təndirxanalar, prom işçilər işləyir, məhkum işçilər. Ayda 200-300 manat aylıq verirlər. Bərbər 450-500-700 manat, baxır, cəza çəkmə müəssisəsinin qiyməti var. Kasıblar bir dükan açmaq istəyir, çöldə vətəndaşlar. Oradan sanabstansiyada gəlir, hygiyena və epidemiologiya mərkəzi gəlir ki, burada bir mikrob var, virus var, nə var, mənə pul verməlisən. Uçaskovu gəlir, bizi görərsən, vergi gəlir, belə bir... Necə olur ki, mən üzümü tuturam, məsələn, Ramiz Mehdiyev üzümü tuturam. Necə olur ki, hansısa bir insanın yüksək vəzifəli məmur öyrənin görün kimdir, siz daha yaxşı bilirsiniz. Onun Sevan Ermənistanın Sevan Gölünün yanında, kənarında, Ermənistanın Sevan Gölünün. Orada hoteldir, restorandır, böyük nədir, mehmanxanadır bilmirəm, o olur. Ona olar, amma kasıb vətəndaş bilmir gedib kredit götürmək istəyir bankdan. 500 manat kredit götürəndə ona 15 nəfər zamin istəyirlər, şapka istəyirlər, filan istəyirlər. İnkişaf təkcə ölkədə, dediyimiz kimi, asfaltlar deyil. Asfalt da çəkirlər, asfalt qurtarana yaxın, yaddana düşür ki, asfaltın altından boru, elektrik xətti getmir. Bütün asfaltlarda hamısında eyni variantdan istifadə edirlər. Bunu injiner bir dəfə unutsun, iki dəfə unutsun, çünki yeyintidir, korrupsiyadır. Yaxşı. Ölkədə kim prezidenti tənqid eləyir, haqlı yerə əsaslı deyir, cəza çəkmə müəssisələrini, bütün sahələri tənqid eləyəndə səhiyyədə olan hər hansısa tənqid eləyəndə deyirlər ki, bu ölkədə çaxnaşma yaratmaq istəyir, xaricdən satın alınıb, plan alınıb. 3-5 dənə, bilmirəm, bəlkə MT-nin dostlarının kimindir, trollar deyirlər, saxta Facebook səhifələrində səhifələr açıblar, sosial şəbəkələrdə, tənqid edirlər İlham Əliyevi, nə bilim, inkişafını görməyən, gözü kör olsun, filan bəsməkən. Bu qədər abırsızlıq olmaz, onlar da bilmirəm. Artıq bu hər şeydən keçir. İnsanlar bezir Azərbaycanda 55 manat pesi. Necə olaraq, baxır, deyir, nazirin oğlu milyonlar yeməlidir, milyardlar yeməlidir. Mən burada öz ölkəmdə
Qul, hambal, kölə, nökər olmalıyam. Qaş olmuram. İlham Əliyev seçilib ölkəyə prezident vətənə ölkəyə xidmət edib, vətəndaşlara xidmət eləsin. İlham Əliyev seçilmib ki, mənim anamı ağlatsın. İlham Əliyev seçilmib ki, gəlsin bütün öz ətrafındakı quldur, acgöz komanda, milyardları ölkənin yeraltı yerüstü sərvətlər dillər, xalqındır. Hanı xalqındır? Basıb spirib yesinlər, artığında bankalara yırsınlar falan eləsinlər. Mən öz ölkəmdə niyə 55 manat pensiya almalıyam? Ölkədə vətəndaşları incidirlər, qul kimi, az, susuz, heç nəsiz, hüquqsuz işlədirlər. Bezib insanlar Azərbaycandan baş götürüb gedib xaricdə də sözün deyəndə deyirlər ki, flankəs, nə bilim, hansı xəfiyyə işləyir, flankəs hansı bu abırsızlığı, bu yersiz söhbətləri, bu qabaqdan gəlmişliyi, bu yap hakimiyyəti İlham Əliyev yığışdırın. Lazım gəlirsə mən Bakıda yaşayıram, əlinizdədir, gəlin, həbs edin, öldürün. Ax, onsuz da belə 25 ildir mənim evlatlarım da Azərbaycanda nə qədər ki yap hakimiyyəti indi hazırlayırlar, bunlar əbədi buradan tutmasıdır. Söz yox, hər şey bilmək olmaz. Sabah kim yıxılacaq, kim qalacaq, onu bilmək olmaz. Amma mən razı ola bilmərəm, axı mənim evlatlarım da mənim, bizim millətin çəkdiyi günü çəksin. Televiziyada falan da çox deyə bilərsiniz. Yəni artıq insanlar yorulub bezib. Ölkə yaxşıdır, İlham Əliyev belədir, nazirlər belədir falandır. Yəni bu abırsız söhbətləri yığışdırın. Azərbaycanı xaric edən insanlar oradan da etiraz eləməyə qoymursunuz artıq. Nə bilim, onlar belə eləyir, flankəs Tural Sadıqlı belə elədi, Orduxan belə. Axı, nə istəyirsiniz? Siz ölkəni çapıb, büdcəni talayın, ölkənin insanlarını qul kimi işlədin. Bir söz, yəni demək sizi tənqid etmək üçün aylar lazımdır oturur demək. Günah sizdədir, günah bizdədir. Mən, yaxşı vətəndaş, özünə hörmət edən insan olsam, səni yıxardım. Sənin kimi canavarı, quldurları başımı tac eləməzdim. Mən səni əgər göz yumuramsa, siz komanda yaparkmadan göz yumuram, siz orada saxlayamsa, demək mənə yaxşı edirsiniz. Mənim kimi vətəndaşı incidirsiniz, döyürsünüz, söyürsünüz, haqqımı tələb edirsiniz, mən insan yerinə qoymursunuz.